Milli Elmlər Akademiyası Fizika, Riyaziyyat və Texnika İlmləri Bölməsi Elmi Şurasının üzvləri, dünya şöhrətli Azərbaycanlı alim, Milli Elmlər Akademiyasının fəxri üzvü Professor Lütfüzadənin 100 illik yubileyinin keçirilməsi üçün akademiya və ölkə rəhbərliyi qarşısında vəsatət qaldırılması haqqında qərar qəbul ediblər. Bu qərar şuranın növbəti onlayn iclasında qəbul olunub. Tədbirdə həmçinin ölkəmizdə informasiya kommunikasiya texnologiyalarının inkişafı sahəsində mühüm xidmətləri olan informasiya texnologiyaları institutunun 50 illik yubileyinin, eləcə də 2021-ci ildə Avropa Komissiyasının dəstəyi ilə Şərq tərəfdaşlığı ölkələri üçün elektron infrastrukturlar və NATO-nun dəstəyi ilə sənaye idarəetmə sistemlərinin kiber təhlükəsizliyi problemləri mövzusuna həsr olunan beynəlxalq konfransların keçirilməsi və dəstək verilməsi haqqında müvafiq qərarlar qəbul edilib. Müzakirə olunan məsələlər arasında akademiyanın müxbir üzvü Kamil Aydazadənin, professorlar Kamil Mənsimov və Knyaz Məmmədovun, eləcə də texnika elmləri doktoru Qəmbər Quliyevin 70, fizika riyaziyyat elmləri doktoru professor Nəriman İsmailovun 65 illik yubileylərinin keçirilməsi, həmçinin fizika riyaziyyat üzrə fəlsəfə doktoru Can Məmməd Rüstəmovun təltif edilməsi də yer alıb. Bölmənin fəxri fərmanının layihəsi diqqətə çatdırılıb. Sözü gedən layihə şura üzvləri tərəfindən yekdilliklə qəbul edilib. Kadr məsələlərinə dair qəbul edilən qərarlara əsasən texnika elmləri doktoru Qəmbər Quliyev idarəetmə sistemləri institutunun texnologiyalar üzrə direktor müavini vəzifəsinə, həmçinin biofizika institutunun təklif etdiyi namizədlər, biologiya üzrə elmlər doktorları Kərim Qasımov və Tokay Hüseynov, müvafiq laboratoriyaların müdiri fizika riyaziyyat üzrə fəlsəfə doktoru Rasim Aslanov, biologiya üzrə fəlsəfə doktoru Mürsəl Dadaşov aparıcı elmi işçi vəzifələrinə təsdiq olunublar. Nərmin Abbaszadə, Nigar Abbasova, Elim TV.